Azərbaycan Gənc Diplomatlar Birliyində tələbə və gənclər iş üzrə sədir. Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin İsrail üzrə regionşünaslıq ixtisasının 2-ci kurs tələbəsi Elnarə Həsənova 12-10-cu ay 2019-cu il tarixində ADA Universitetində Azərbaycan Gənc Diplomatlar Birliyinin Azərbaycan Respublikasının diplomatik orqanlarının 100 illiyinə dair keçmiş və gələcək 100 il adlı konfransda Azərbaycan səfirliyinin İsraildə açılması istəyini xüsusi vurğulayaraq ən böyük arzusu olduğunu qeyd edib.